Yetim daşırı. Neçə kilo olar? 12-13 olar fərq. Rahat. 10-13 var. Aşağı çəkil ha. Qızıdır, qızı. Xeyirli olsun, xeyirli olsun. Haa, bunu gəzir. Böyürüsdə tut, böyürüsdə sazan çıxı, böyürüsdə tut, parlasın. Fıra, qalan. Aa, baba, bax, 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 bax. Arda olsun, qaqa, arda olsun. Allah kəmarda, sağ ol, sağ ol. Bax, Arif, səhərdi deyilmiz, şir buradadır, karantindir. Bıraxmış bu biraz gəzməyə. Necə də Arif? Şir kimi. Sazan çıxdı, Arif, sazan çıxdı, sən düzgün sazan çıxdı, bir dəyə qadır, bir dəyə qadır. Ay, maşallah, ay, maşallah. Necə də Arif, sən də keçdən ora gəlmədin bəyərək. Burada yan bayanım.